1953-cü ildə Dövlət Təhlükəsizlik Komitəsinin əks kəşfiyyat şöbəsinə rəis təyin olunan Heydər Əliyev göstərilən təziklərə baxmayaraq təhlükəsizlik orqanlarının yad ünsürlərdən təmizlənməsində, milliləşmə siyasətinin aparılmasında, milli kadrların irəli çəkilməsində böyük cəsarət, prinsipiallıq və hünər göstərmişdi. Deyə bilərəm ki, təxminən 53-cü ildən orqanlarda saflaşma, sağlamlaşma prosesi gedibdir və mən də bu prosesin bilavasitə iştirakçısı və son illərdə də təşkilatçısı olmuşam və mən xoşbaxtam ki, o vaxtlar mən bu işləri görə bilmişəm və təxminən 88-ci ilə qədər Azərbaycanda bu orqanlar hesab edirəm ki, düzgün mövqeydə oldular. Şübhəsiz ki, Sovetlər İttifaqı dövlət təhlükəsizlik sisteminin bir hissəsi olubdur bu. Bütün göstərişlər, bütün direktivlər hamısı Moskvadan gəlibdir. Bunlar təbiidir. Ancaq eyni zamanda həqiqət naminə demək lazımdır ki, bu devirdə, yenə də qeyd edirəm, 53-cü ildən sonra orqanlarda çox gözəl Azərbaycan kadrları yetişmişdir, inkişaf etmişdir. Həm kəşfiyyat, həm əks kəşfiyyat sahəsində, bütün başqa sahələrdə bu orqanlar azərbaycanlaşmışdır. Mən bugün böyük iftixar hissi ilə deyə bilərəm ki, mən dövlət təhlükəsizlik orqanlarında işlədiyim, rəhbər işlədiyim vəzifələr zamanı və o orqanın başçısı olduğum zamanı və ondan sonra Azərbaycan Respublikasının başçısı olduğum zaman Azərbaycan xalqının milli mənafeyinə əks olan heç bir tədbir görülməmişdir.